Balakəndə yol qəzası baş verib, rayonun Katex kəndində baş verən hadisədə bir nəfər xəsarət alıb, qəza gecə saatlarında qeydə alınıb. Balakən rayonu Püştətala kənd sakini 1983-cü il təvəllüdlü Alqayev Fərid Alqayoğlu idarə etdiyi Mitsubishi markalı avtomobillə Yevlax-Zaqatala-Gürcüstan yolunun Katex kəndindən keçən hissəsində Balakən rayonu istiqamətində hərəkətdə olarkən idarə etməni itirib və yol kənarındakı maniyaya çırpılıb. Nəticədə müxtəlif dərəcəli xəsarət alan sürücü Fərid Alqayev təcili olaraq Balakən rayon xəstəxanasına yerləşdirilib. Hazırda xəstənin vəziyyəti orta stabildir. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat Bölməsində araşdırma aparılır. Avtoqaza nəticəsində Cərrahiyyə şöbəsinə Alqayev Fərid Alqey oğlu 1983 təvəllüdlü Püştətala kəndi daxil olmuşdur. Sağ diz oynağının yan bağlarının zədələnməsi və əzilmiş yırılmış yarası ilə yardım olunub, xəstə cərrahiyyə şöbəsində müalicəni davam etdirir.